Kurban bəyimin Buyur ver Rəvan xan, buyur. danışır. Üzürlü sayın, həqiqətən mən Natavan, mən özüm özümə söz vermişdim ki, bu alçaq sürüsünün qarşısında ağlamayacağım. Amma çox ağırdı həqiqətən bizim üçün. Əsas da indidən sonra. Bilirsiniz niyə? Əvvəl uşaqlar körpə idi, Qurban bəy o qədər təsir eləmirdi. Düzdür, eləyirdi. Yəni, bugünkü qədər yox. Yəni, deyirlər ki, bəlkə də haradasa fikirləşirlər ki, o böyüdükcə nələrsə, nə bilim, bərpa olar, nələrsə unudulur. Amma yox, həqiqətən də uşaqlarımız böyüdükcə dərd də böyüyür, problem də artır. Ən əsası da, ən əsası da. O Natavan bayaq dedi ki, uşaqlarımızın, bizim uşaq balalarımızın atasının şəhidliyi, əlbəttə ki, verilməli idi, onun söhbəti yoxdur. Qoy uzatsınlar, qoy haraçı uzadasınlar. İndidən sonra görək nə qaracaqlar. Bilirsiniz, indidən sonra bizə yəni, çox təsir edir. Şəxsən mənim uşağım birinci, ikinci yoxlanışa getdi, vayankumat çağırmışdı. Mənim oğlum artıq 9-da oxuyur. Bilmirəm, yəni buna mən cavab verə bilməyəndə sualsız o aparıflar ikinci ilə bir çağırışda dedilər ki, atanın ölüm kağızında, yəni məktəb zaten onları hamısını şəhid balalar kimi, ikisini də hər ikisini də sağ olsunlar. Müəllimləri hər yerdə olsun, imtahan, sınav imtahanlarında hər yerdə yəni şəhid balalar kimi qələmə veriblər, amma indidən sonra hər kəs soruşur, buna nə sənət lazımdır? Şəhidliyə dair sənətim varmı? Mən artıq o suala cavab verə bilmirəm. Həqiqətən də verə bilmirəm. Ən çox təsir edən nöqtə mənə nə oldu? İkinci çağırışda Valda xalaya gedirdik. Evin açılışına gedən günü mənim oğlum ikinci çağırışa getdi. Çağırdılar, yoxlamaya getmişdilər. Onda sənətini apardı. Mən ora gedə bilmədim. Çox təəssüflər olsun ki. Amma özüm özümə söz vermişdim ki, mən də gedəcəm. Və onlara sual verəcəm ki, hansı siz bilirsiniz o hansı oğlun balasıdır? Siz bilirsiniz, məktəbə çağırış vermişsiniz ki, məktəbdən gəlsinlər, sənət gətirib gəlsinlər. Siz bildinizmi ki, o hansı oğlum oğludur? Onlara sual verəsiydim. Görün mənə nə cavab verəsiydilər. İndidən sonra bizə lazımdır. İndidən sonra bizim yəni ona ən çox ehtiyacımız var. Çünki mənim uşağıma sənət aparanda sual veriblər ki, atan hərbiçi olur, deyib bəli. Deyib şəhiddi, şəhid olub, mənim uşağım başını sallayıb cavabsız qalıbdır. Niyə cavabsız qalmalıydı? Hə? Niyə mənim uşağıma nə adla povestka göndərib əsgər aparasan? Niyə? Hansı üzlə, hansı sifətlə, hansı simayla, hansı biri olur olsun? Nə deyib mən balam sən povestka göndərəsən mənim evimə ki, oğul böyütmüsən? Hansı oğulu? Kimin oğlunu? Sənin xəbərin var 7 ildir mən nə zülümlər çəkirəm? Hə? O qapı yoxdur ki, döyməyək. Bəy Abid bəy gözəl dedi ki, bir qapı varmı ki, biz gedək dərdimizi deyək. Xaraba qalıb qapıları. Qapılarınız xaraba qalsın. 7 ildir biz döymədiyimiz qapı yoxdur. Amma bir yerə, bir yerdən bizə cavab gəlmir. Niyə? Niyə bizim balalarımızın, ataların şəhidliyi verilməyib bu günə qədər? Niyə, nəyə nədir? İçəridən çıxanları çıxartdınız ki, elə bildiniz ki, çıxardıb kompensasiyalarını verməklə, işə bərpa eləməklə, hər həm bir diyara dağıtmaqla bu iş bitdi. Bəs ölənlərə nə inəmsiniz? Hə? Hansı addım atmışsınız? Hansı? O məhkəmədən o məhkəməyə yönləndirirsiniz, buradan bura yönləndirirsiniz. Elə uzada, uzada gedirsiniz. Hara qədər uzadasınız? Hə? Biz dərdimizi kimə deyək? Kimlərə xidmət edirsiniz? Kimlərin qulluğunda durursunuz? Kimləri qəbulunuza alırsınız? Hə? Mən prezidentimə səslənirəm bu gün. Bu gün addım atmaq əvəzinə yenidən seçkilər keçirdi. Nə seçkiləri idi o? Cəmaatın başının altına yastıq qoyma. Hə? Yerini bərkitmək istəyirdi. Bizim cavabımızı nə vaxt verəsən? Nə qədər qaçarsan bizdən? Nə qədər? Nə seçkiləri idi? Biz sizdən cavab gözləyirik. Nə qədər olacaq bu məhkəmələr? Biz nə qədər məhkəmə yollarına tökəsiyik? Hə? Nə qədər? Bizim artıq bağlarımız, Natavan dedi bayaq, biz bağlarımızın başına sığal çəkə bilmirik problem əlindən. Ki, 5 manat dağıta bilmirik ki, görək, bəlkə nə vaxtsa bir yaxşı günə çıxardaq. Hə? Hansını birini fikirləşək?
ki gələcək qabaqdan əskəriyi gəlir, məktəbi gəlir. Ki babamızın dalına görə hansı pulla gedəsiyik? Hara yığdığımız pulla gedəsiyik? Hə? Sabah hara qoysaq pul istəyirsən ki gətir. Pulsuz heç nə yoxdur. Birinci addım atan kimi pul istəyirsiniz. 5000 ver, 3000 ver, belə eləyək, elə eləyək. Hansı pulla, nə ilə gedəsiyik? Biz babamızın arxasında hansı maddiyyatla durasıyıq? Nə eləmişsiniz bizdən ötürü? Hə? Qatillər hələ tutulmayıbdır. Məhkəmələr gedir. Nə məhkəməsidir? Mən məhkəmə başlayan bir gündən vəsadət vermişəm. Ki mənim ailəmin qatilləri, mənim ailəmə işgəncə verən alçaqlar gəlsin, mən bugün cavab versin görüm. Mənim ailəmin günahı nə idi? Niyə gətirə bilmirsiniz? Hansı vəsadətimizi qəbul eləmişsiniz? Hansına baxmısınız? Hamısını buradan alıb o yandan tulluyursunuz. Buradan alıb o yandan tulluyursunuz. Nə qədər olacaqdı bu? Sonda da bir dənə qərardır. Oxuyaslar vəssalam. Hoppa hoppa çığıra çığıra partiya partiya qal. Göyərimizdən nə gələcək? İndiyə qədər nə eləmişsiniz ki? Başımızın altına yastıq qoymaqdan başqa əlinizdən heç nə gəlməyib. Hansı cinə, hansı işi aparmışsınız? Nə eləmişsiniz? Siz bax ölənlərdən ötürü bircə bir dənə barmağınızı qatlayın ki bir addım atmışıq. Elə hara gedirik, qəbula getdik. Neçə ay bundan qabağa çağıracaqlar. Hani? Yoxdur. Nə qədər belə sakit baxaq, nə qədər belə sakit gözləyək. Bəs bizim balalarımız, bəs bizim ölənlərimizin ahı, hə? Qatillər əlin salaya-salaya nə qədər gəzəcək? Nə qədər bizim gözümüz görə-görə biz onların yaxşı xəbərlərini eşidəsiyik ki, bu vəzifələri qalxır. O ora düzəlib, bu bura düzəlib. Hələ vəzifələr arta-arta gedir. Onların vəzifəsi artdıqca biz çökürük. Nə qədər? Axı nə qədər olacaq bu? Nə qədər zülüm çəkməliyik biz? Hə? Nə idi bizim ölənlərimizin günahı? Çıxın verin də cavabımızı. Verin də biz zərrə qədər bir günahını qoyun qarşımıza. Biz bilək ki, bizim ailələrimiz, bizim balalarımız bu günahı işləmişdi. Bu idi günahı. Biz bilək ki, bu idi. Axı verə bilmirsiniz. Verə bilməyəsiniz də. Elə bilməyin ki, bu iş belə gedəcək. Vallah getməyəsdi. Elə eləyin ki, heç olmasa o deyirik, öləndə də urvatla ölün. Öləndə də heç olmasa lənət oxumasınlar, rəhmət oxusunlar. 7 il artıq oldu da, 1-2 ay qalıbdır. 7 ildir. Görün biz nələr çəkirik. Nə bilmiyik? Allah, adamın bilirsiniz, hər dəfə belə danışdıqca lap başa qayıdır insan. Lap əvvələ. Üzr istəyirəm. Mayor Fərəz Qaribov zəng eləyib, deyə sözüm var mənim. İcazə ver, söz verək ona. Alo. Salam əleyküm. Salam Fərəz. Qurban müəllim, salam əleyküm. Azər Firdub kanalının izləyiciləri, bütün efir izləyiciləri, hamınızı salamlayıram. Yenidən sizi burada görməyə şad olanlardan bəlkə də birincilərindən biri də mənəm. Qurban bəy, mən Qasım Məmmədovla görüşəndə məhkəmə prosesləri gedirdi. 3 dəfə, 4 dəfə, bax bu məsələni demək üçün dəfələrlə görüşündüm. Qasım Məmmədov, baxın, iş pis istiqaməti gedir ha. İstəmirsiniz sizliyə olsun, göstəriş verin məhkəməyə, güya məhkəmədə yerə hallar aşkar olundu, işi təzdən qaytarsınlar istintaqa. Bu iş, sizin gördünüz ki, almadı, olunmadı, durdu, pəncərəni açdı, bayra baxdı, nəm gəzişdi, gidib bazarın işdi öyə. Qasım Məmmədov, ona görə də baş prokuror, İstintaq qrupu. Artıq heç kim Xanlar Vəliyevi günahlandırmır. Xanlar Vəliyev vaxtında bildi nə oyundu, nə işdi. Bir daş atdan bir daş üstüse balca bir iş gördü, durdu quraqda. Biz Xanlar Vəliyevi istintaq qrupu yarına qədər günahlandıra bilərdik. İndi bütün günah hamısının üstündədir. Baş prokurorun üstündədir, istintaq qrupunun rəhbərin üstündədir. Bax, bugün səhnə var ha. Bu ağlaşan xanımlar, qızlar var ha. Bu bədbəxtlik var ha, ailə dramları. Bax, onun günahkarı baş prokuror sənsən. İstintaq qrupu rəhbəri, bax sənsən. Bax, bunları siz yaratdınız. Gəlmişəm, görüşmüşəm. Dəfələr izah edəm ki, başı düzgün aparın. Nə oldu, niyə şəhidlik vermədiniz? Niyə vermədiniz? Niyə iş görmədiniz? Niyə görə bu fikirlər səslənir efirdən? Siz günahkar. Siz işiniz apara bilmədiniz. Siz işiniz öhdəsində gələ bilmədiniz. Mən, Rəvan xanım, inşallah sizə razı olsun, həskəyə getsin. Mənim orada çox sayıda dostlarımız, tanışlarımız var. Komandirlər çıxacaq sıranın qarşısına, şəxsiyyətin qarşısına. Bütün şəxsiyyətə izah edəcək bütün hərbi hissəyə bölməyə. Bu kişinin oğludur. Bunun atası, bu uşağın atası, bu əsgərin atası şəhid olub. Bu vətənin
qeyrətli oğulları var. Bu vətən qeyrətli insanları var. Bu şərəfsizlər nə edirlərsin? Biz bu uşaqların qədrinin qayğısına qalacaq. Natəvan xanım, narahat olmayın. Biz əlimizdən gələri edirik. Valide xanım, hamımızdan bir-bir görüşmüşəm. Getmişik, çalışmışıq problemlərin həllindən ayrılaq. Eləməyiblər ki, məcbur edəcəklər. Bu qədər qurban mənim, sağ olun. Təşəkkürlər, sağ olun. Çox sağ olun. Mən o vaxtı, Bədbə yaxşı yadıma saldı. Mən özüm təşvik edim ki, get Qasım Məmmədova denən ki, indiki vəziyyətdən çıxış yolu budur. İki də qara qaytarmaq. Məsələn, həm də nəzərə alaraq ki, orada bir məsələ var idi da, bunlar mən əvvəli belə güman edirdim ki, güya Kamranla Qasım xanlar Vəliyevdən qorxur, üzdə gəlmək istəmirlər, nəzəsi çəkinirlər. Dedim, işi göndərdim məhkəməyə, məhkəmədə ifadə versinlər, zərər çəkmişlər. Məhkəmədə zərər çəkmişlərin verdiyi ifadələrə istinad edilərək məhkəmə ki dalağa atarsın, məsuliyyət sizdən götürülsün da deyin ki, xanlar biz neyin edək? Samo ki, məhkəmədə ifadə verir. Dindirməliyəm sənə mən, gəl. Xanlar Vəliyevdə iç kimi qorxur da Kamran Əliyev, şəxsiyyəti yoxdur, kişiliyi yoxdur görə. Bizadakı Bakı mərkəzi PKK bayrağını qaldırıblar, neyin edək ki xanlar Vəliyevlər? Buyurun.